Salam, xoş gördük sizləri. Bugün studiyamızın qonağı Təhsil İnstitutunun mərkəz direktoru Nəzakət Mehdiyevadır. Bugün biz onunla müasir metodist layihəsindən, bu layihənin Azərbaycan təhsilinə töhfəsindən danışacağıq. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Çox sağ olun. Nəzakət müəllimə, bildiyimiz kimi məktəblərdə müasir metodist layihəsi fəaliyyətə başlayıbdır. Ümumiyyətlə bu layihənin məqsədi, məramı, müəllimlərə necə faydalılıq göstərə bilər? Bu barədə istəyərdim sizin özünüzdən eşidək. Əslində bu bir layihə olaraq sizin qeyd elədiyiniz kimi fikir olaraq meydana gəlmişdi və bir neçə il bundan qabaq demək uzun araşdırmaların nəticəsi olaraq belə düşüncəyə gəlinmişdi ki, məktəbdən kənardan məktəbə müəllimlərə nə qədər dəstək olursa olsun, bu dəstək həmişə yarımçıqdır və kəsiləndir, daimi deyil. Ona görə uzun müddət həm dünya təcrübəsinin araşdırmaları, həm ölkədə yerli vəziyyət, müəllimlərin ehtiyacları və s. araşdırılıb, nəhayət belə qənaətə gəlindi ki, hansısa bir yol tapmaq lazımdır. Məktəbin daxilində müəllimə birbaşa öz yoldaşı, öz həmkarı tərəfindən hansısa bir formada daimi dəstək təmin olunsun. Amma sözün düzü biz bugünkü şəraiti və bugünkü ssenarini 5 il bundan qabaq görmürdük. İlk əvvəllər biz düşünürdük ki, bu könüllü bir layihə olmalıdır. Həvəskar müəllimlər könüllü şəkildə bu prosesə qoşulmalıdırlar və ciddi şəkildə təlimləndirilməlidirlər və öz məktəblərində müəllimlərinə həmkar kimi dəstək olmalıdırlar. Çox sağ olsun rəhbərlik, nəhayət ki, biz yeni bir demək artıq dövlətin, hökumətin qayğısı ilə, birbaşa maliyyə dəstəyi ilə artıq bu proses belə deyək, məktəblərdə layihə çərçivəsindən çıxarıldı və məktəb daxili metodik bir fəaliyyətə çevrildi. Bunun üçün biz o uzun dövrdə apardığımız hazırlıqlar, qazandığımız təcrübə bizə çox şey verdi. Əslində bugün belə inamla danışmağımızın da səbəbi bugün baş verənlər deyil. Son neçə ildə qazandığımız təcrübədir. Müəllimlərlə ünsiyyətdən əldə etdiyimiz istiqamətlərdir ki, biz hansı istiqamətdə düşünməliyik. Ona görə də biz biraz özümüzü əslində bu fəaliyyətin elə bu qədər uzun və belə deyək də aramsız, dayanmadan bir şəkildən başqa şəklə düşməsi bizə imkan verdi ki, bütün yolları sınaqdan keçirək, bəli, sınayaq, təcrübədən keçirək və əlimizdə qalan ən yaxşı variantdan istifadə edək. Ona görə bugünkü məktəb daxilində baş verən bu proses qəfildən yaranmış, sonra sadəcə olaraq hansısa bir dünya təcrübəsindən götürülmüş bir model deyil. Xeyr, bu model bizim belə deyək də müxtəlif modellərin, sınadığımız müxtəlif modellərin qarşığından və yerli şəraitə uyğunlaşdırılmasından yaranmış və eyni zamanda tam ehtiyaclara yönəlmiş bir prosesdir. Müəllimə kim kömək eləməlidir? Dəstək hardan gəlməlidir? Bu dəstəyi Təhsil İnstitutu verməlidir. Peşəkar inkişaf təlimləri vasitəsilə olmalıdır. Yalnız bu kifayət edəcəkmi? Mən məktəb vaxtı, belə deyək də, mən şagird olanda bizə metodistlər gəlirdi dərslərimizi dinləməyə, amma o metodistlər müəllim deyildilər. Prosesə kənardan daxil olurdular. Dolayısıyla müşahidələrin nə dərəcədə həqiqəti əks elətdirirdi, mən onu deyə bilmərəm. Amma o müşahidələrinin nəticəsində çıxardıqları o yol xəritəsi, istiqamət düzgün hədəfə vura bilmirdi, təəssüf olsun. Çünki onlar belə deyək də məktəbdən deyildilər. Amma həqiqətən də müəllimlə bir yan çiyin-çiyinə fəaliyyət göstərən və eyni zamanda bu metodiki dəstəyi bizə verməyə hazır olan müəllimlər mənə elə gəlir ki, bizim üçün xəzinədir. Çünki dünya dayanmadan yenilənir və bu müəllimlərin bacarıqları baxımından da biz daim təkmilləşməliyik. Və biz bilmirik ki, hansı qaynaqdan bu məlumatı əldə edək. Dərslərimizi necə daha strukturlu qursaq, effektiv nəticə ala bilərik. Dolayısıyla müasir metodistlər bu doğru mənbədən doğru informasiyanı alırlar və sizinlə bizim aramızda bir körpü rolunu oynayırlar, belə deyək. Bizə saf məlumatı gətirib çıxarırlar. Nəzakət müəllim, bəs bugün günümüzdə bu metodik xidmət
müəllimlərin hansı boşluqlarını doldurur və hansı boşluqlarını doldurmağa hədəfləmişdiniz? Əvvəlki ilə indiki hədəflər arasında dəyişiklik varmı? Bu nöqteyi nəzərdən həqiqətən də biz 2000-ci illərin əvvəllərində demək bir çox şeylərdə ciddi dəyişikliklər etdiyimizə. Bu ciddi dəyişikliklər nə idi? Birinci onu deyim ki, yəni gözümüzün qarşısında bir səhnə canlansın. İlk növbədə tarixdə heç bir vaxt olmadığı halda fənlərin hər birinin məzmun standartları formalaşdırıldı. Yəni hər bir fənn üzrə şagird nəyi bilməlidir, nəyi bacarmalıdır. Və bildiyimiz kimi bu əvvəllər belə şey yox idi. Və biz ənənəvi təhsilimizdə sadəcə olaraq şagirdlərimizin bilməli olduğu şeylərdə hardan bilirdik. Düzdür, müəyyən dövrlərdə təhsil standartları və sair yazılmışdı. Amma daha çox dərslikdə nə vardısa, mən müəllim o dərslikdəki məlumatı şagirdə çatdırmalıyam kimi bir öhdəlik hiss eləyirdi. Və yəqin ki, pedaqoji universitetlərdə də bu məlumatla məktəbə gəlmişdi. İkinci böyük dəyişiklik oldu ki, biz müəllimi ötürdük ki, bu standartlarda artıq hər şey şagird etməlidir, şagird bacarmalıdır deyə yazılıbsa, deməli, hörmətli müəllim, bunu artıq sizin izahınızla, sizin öyrətmənizlə mümkün olmayacaq. Yəni, mən öyrədim, mən danışım, sən məni təkrar elə, dediyimi təkrar elə, mən dediyim qayda əsasında yaz. Bu prinsiplərlə dərs artıq alınmayacaq. Çünki sonda biz o standartlara çata bilməyəcək. Bizim şagirdlərimiz sonda onları edə bilməyəcək. Çünki bir var şagird nəyisə biləcək. Burada bir problem yoxdur. Amma şagird onu edə biləcək. Bu tamam başqa bir tələbdir. Və biz səhnədən müəllimi endirib şagirdi çıxardırıq. Bəli, daha doğrusu onların heç birini səhnəyə qaldırmırıq. Hər ikisi auditoriyanın ortasında qalır və hər ikisi bir əməkdaşlıq şəraitində öyrənməlidir. Və burada müəllim bir balaca kənarda çəkilərək lazım olunan vaxtlarda susmağı və şagirdin reaksiyasını gözləməyə bacarmalıdır. Uzun illər danışan və hər şeyi izah etməyə çalışan və cəmiyyətin də ən yaxşı müəllim adlandırdığı müəllim kimdir? Yaxşı izah edə bilən müəllim. Və belə bir halda müəllimin bir çaşqınlığı buradan gəlir. Çünki indiyə qədər siz onların bildiklərini, əzbərlədiklərini qiymətləndirirdiniz. Bu çox rahat idi. Siz çox rahatlıqla onları dinləyib, kim daha çox məlumatı sizə ötürə bilirsə, ona yaxşı qiymət yaza bilirdinizsə, indiki halda bu mümkün deyil. Niyə mümkün deyil? Çünki onlar bacarıq əldə eləməlidirlər. Bacarıq bir günə, 3 günə formalaşan bir şey deyil. Bir şəxsin, bir şagirdin haqqında, biliyinin, bacarığın haqqında qərar vermək üçün müəyyən bir vaxt tələb olunur. Və bu vaxtda təxminən hansısa bir bölməni bitirib digər bölməyə keçəcək bir vaxt əhatə eləyir. Yəni, təxminən belə deyək də, bir ay yarım, fəndən fənnə sözsüz ki, dəyişir bu məsələ. Və bunu eşidən müəllim də istəsəniz nə qədər çox böyük dəyişkənlik var. Əslində biz müəllimi bəzən qınayırıq, amma doğrudan da bir-birinin ardınca uzun illər boyu insanda formalaşmış bir ənənə, bir vərdiş, görün bir neçə ilin içində bu cür alt-üst olur və müəllimin də burada ən çox belə ehtiyacı olan şey bu anda o çaşqınlığın qarşısını almaq üçün yerindəcə ona kömək eləməkdir. Əslində müəllimlər elə günlük müşahidələri ilə də şagirdlərin bacarıqlarını ölçürlər. Sadəcə bunu biz ölçmə olaraq əlimizə konkret bir belə deyək də bal, qiymət verilmədiyi üçün biz bunu ölçmə hesab eləmirik. Və dolayısıyla burada müəllimlərin də əsas qarşısında çətinlik çəkdiyi məsələ valideynlərlə üzləşmək idi. Çünki onlar birinci bunu özləri anlamalı, daha sonra da valideynlərə anlatmalıydılar. Çünki valideynlərin də axı övladlarından tələb elədiyi bir bal, qiymət, nəticədir. Hər kəs əllə tutulası nə isə istəyir. Və bu sistem də bu gündəlik qiyməti həyatımızdan çıxartdığı üçün biraz adaptasiya müddəti bəli çətin oldu. Amma bu həqiqətdir ki, yeni üsullarla işləmək bacarığı da ümdə bir işdir və bunu biz hamımız heç də eyni dərəcədə eləyə bilmirik. Və bunun üçün də metodik dəstək bizə çox effektiv nəticələr gətirib çıxaracaq. Bəs biz müəllimlər
Hansı halda çətinliklə üzləşəndə məktəblərimizdə fəaliyyət göstərən məhz bu metodistlərə müraciət eləməliyik, edirik? Bu bizim belə deyək də yerli problemimizdir. Bir Azərbaycan müəlliminin problemidir. Amma eyni zamanda həmin dövrdə, yəni 21-ci əsrin astanasında və 21-ci əsrin başlanğıcında dünyanın bütün müəllimlərinin o fikrini çalxalayan, çox böyük dönüşə səbəb olan başqa bir böyük bir belə deyək gedişat vardı və Azərbaycan müəllimi istəyib istəməməsindən asılı olmayaraq o ocağında içinə düşdü. Bu nədir? Bu dəyişkən şagirddir. Bizim bugünkü şagird əvvəlki şagird deyil. Elmi araşdırmalarla sübut olunmuş bir məsələdir ki, həqiqətən də uşaqlar yeni bir nəsil yaranır. Bu indi məktəbə gəlib təhsil alan şagird artıq yeni nəsil uşaqlardır. Və bu yeni nəsil uşaqların ən böyük problemlərindən, problem deməzdim, bəlkə də onların bu avantajıdır, yaxşı bir şeydir. Amma bizim üçün indi, yəni müəllim üçün bu çətindir. Onların diqqət yetərsizliyi, yəni onlar bir şeyə nə qədər çox diqqət saxlaya bilirlər. Nə qədər, yəni özlərinə maraqlı olmayan bir şey, daimi onların diqqətini cəlb etməyən bir şeydən tez diqqət yayındırırlar və bu onlar üçün bir mənasız fəaliyyətə çevrilir. Ənənəvi təhsildən aralanıb yeni addımını atmaq istəyən müəllimin qarşısına yeni bir şagird çıxır. Və onun öz tələbləri var, öz istəkləri var, öz maraqları var və güzəştə getmək fikrində deyil. Müəllimlərin artıq həqiqətən də bir bərk-bərk yapışacağı bir mənbəyə ehtiyacı var ki, bütün bu çətinliklərin öhdəsindən gəlmək üçün, özünü inkişafını istiqamətləndirmək üçün. Ona görə böyük əksəriyyətin o peşəkar inkişaf sahəsində də yolu cığırı göstərmək lazımdır. Hətta onun oxuyacağı ədəbiyyatı belə ona göstərmək lazımdır. Dinləyəcəyi video materialları belə göstərmək lazımdır. Niyə? Bu da ona görə ki, informasiya bolluğudur. Təsəvvür üçüncü bir böyük bir demək məsələ. Üçüncü bir dağ, bəli. Yenə də müəllimin qarşısında. Əgər ənənəvi müəllimin oxuyacağı 5-6 bir kitab vardısa və hardansa, belə deyək də, tanış olacağı bir neçə qəzet, jurnal vardısa öz müəllimliyi ilə bağlı ki, necə müəllimlik eləmək lazımdır. Bugün müəllimin qarşısında ən sayda material var və onun hansının faydalı, hansının faydasız olduğunu seçmək üçün müəllimin özünün +1 daha peşəkar inkişafına ehtiyac var ki, hələ onları seçib ayırmaq üçün. Siz təsəvvürünüzü bu nə deməkdir? Və belə olan halda bugün müəllimin yanında bir metodistin olması, yəni kollektivin içində bir metodistin olması və hansı bir mənbədən o metodistin məlumatları alıb həmin müəllimə, o sizin dediyiniz kimi, o saflaşdırılmış şəkildə çatdırması, mən demirəm ki, bu uzun müddət olacaq. Bilirsiniz, bəlkə də 5 il bəlkə də çox tezdir, amma 10 ildən sonra buna bəlkə də ehtiyac qalmayacaq. Bilirsiniz niyə? Artıq müəllimlər o mənbəni, o resursu, o tanıyandan sonra, onlarla, belə deyək, o mənbənin içinə girəndən sonra, onlarla yaşayandan sonra artıq o müəllimə kiminsə yol göstərməsinə də ehtiyac qalmayacaq. Özləri özlərində işləyəcəklər. Çünki onlar eşitdiklərini, oxuduqlarını sinifdə görəcəklər və sinifdə gördükləri ilə tutuşdurub özləri peşəkar olacaqlar. Bütün bu dağları aşmağın əsas bir üsulu da, mən belə düşünürəm, yeniliyə açıq olmaqdır. Bizim o dağ adlandırdığımız problemlərlə üzləşmə cəsarətimizin olmamağının səbəbi biz bir nöqtədə öyrənmə libasımızı çıxardıb qoymuşuq, sadəcə öyrədən olduğumuzu qəbul eləmişik. Biz nə vaxt ki özümüzün də öyrənən olduğunu qəbul eləyəcək, bu bizi yeniliyə açıq eləyəcək və biz yeni məlumatları daha rahat öz süzgəcimizdən keçirdib sinifimizdə tətbiq eləyə biləcəyik. Müasir bu metodiki xidmətdə məncə əsas bu istiqamətə yönəlib ki, müəllimləri yeniliklərlə tanış eləsin və yeniliklərin əslində onların işini asanlaşdırdığını onlara göstərsin. Çünki bu kurikulum deyir də, müəllimlər bütün pis üsul və vasitələri kurikulum adıyla cəmləşdiriblər, hamısına kurikulum deyirlər. Bəs niyə pis? Çünki bu onlar üçün yenidir və yeni öyrənmək üçün enerji tələb eləyir. İnsanlarımız da enerji xərcləmək istəmirlər. Çünki günümüzdə o qədər qayğılar onların başına qatıb ki. Amma
müəllimlərimiz bilməlidir ki, bu yenilik əslində onların enerjisinə qənaət məqsədi daşıyır. Biz bayaq dediyim kimi səhnədən biraz ensək, İcazə versək ki, şagirdlər öz işığı ilə ətrafı parıldatsınlar, onda görəcək ki, çeynimiz əslində bir o qədər də yüklənməyib. Sadəcə biz öyrəşmişik hər şeyi özümüz eləyək və müəllimlərimizdə də bu psixologiya var. İndi metodistlər də bu yükü mənim zənnimcə biraz daha yumşaltmaq üçün, yüngülləşdirmək üçün məktəblərimizə gəliblər. Amma müəllimlərimizdə də bir neçə müəllimlə mən ünsiyyətdə olmuşam. Biraz aqressiya müşahidə olunur bu metodistlərə qarşı. Yaşca onlardan balaca olan metodistlər var, hansı ki müəllimlərimiz özündən sığışdırmır, onun dərsini dinləsin, ona əks əlaqə versin və yaxud da pedaqoji olaraq, metodiki olaraq özlərindən daha aşağı səriştələrə sahib olduğunu düşünür bəzi müəllimlərimiz həmin o metodistlərin. Bu körpünü necə yaratmalıyıq? Burada iş o metodistlərin üstünə düşürmü ki, körpü yaratsın? Yoxsa müəllimlərimiz mi yenə onlara qarşı anlayışlı olsunlar? Çox gözəl sualdır əslində. Əslində burada hər iki tərəfdə demək bir anlaşma, bir dialoq mövcud olmalıdır. Bəli. İlk növbədə danışmağı bacarmaq lazımdır. Biz belə düşünürük ki, metodist öyrənən deyil. Metodist səmərəli öyrənmə mühitini yaradan şəxsdir. Müzakirə mühitini yaradan şəxsdir. Müəllimlərin əməkdaşlığını təmin edən şəxsdir. Onları bir dövrəyə gətirib, bir stolun ətrafında əyləşdirib, onların problemlərini onların dili ilə qabardan şəxsdir. Bir sözlə, məktəbin içində bütün söhbətlərin, sinifdən baş verən məsələlərin, öyrənmə, sözsüz ki, öyrənmə məsələlərinin müzakirəsinə çevirən şəxsdir. Burada ən vacib nüans bizim metodistlərə hər zamanki tövsiyəmiz bu addımın atılması üçün atılmasını səbrlə gözləməkdir. Çünki hər bir kəs öz problemini, öz çətinliyini, sonra öz yanaşmasındakı çatışmazlıqları özü görməlidir. Əgər müəllim olan bir şəxs bu çətinliyi, bu çatışmazlığı özü görüb, özü refleksiya etməsə, kənardan nə qədər deyilirsə deyilsin, nə qədər müzakirə olunursa olunsun, o insanın həmişə daxilində belə bir sual var ki, mənim etdiyimin nəyi pisdir? Mənim indiyə qədər ki, tutaq ki, mən 40 ildir müəlliməm, nə bilim 30 ildir müəlliməm. Mənim indiyə qədər yetişdiyim şagirdlər hardadır və mənim bugünkü şagirdlərim də məhz belə olacaqlar. Metodistin borcu həmin müəllimin üstünə gedib nəyisə ona sübut eləməyə çalışmaq deyil. Metodistin borcu, vəzifəsi, həm də səlahiyyəti ora qədərdir ki, metodist o müəllimlərlə o dostluq mühitini yaratmağı bacarmalıdır. Onları dialoqa dəvət etməyə bacarmalıdır. Onları dərs dinləmədə belə elə şərait yaratmalıdır ki, müəllim hiss etməsin ki, kimsə onu dinləyir çünki bu onun üçün nə vaxtsa bir cəza mexanizmi olacaq. Onun dərsini dinləyir çünki onun arxasında kimsə var. Biz tanımadığımız, bilmədiyimiz şeydən həmişə qorxuruq. Yəni o şeydən məlumatlı deyiriksə, o bizim üçün həmişə qaranlıqdır və qorxuludur. Bunun üçün ilk növbədə metodist çünki məktəbdə müəllimlərin xarakteri də müxtəlifdir. Bəziləri hətta qorxmasına, çəkinməsinə baxmayaraq yenə də can atırlar. Birinci mənim dərsimdə əyləşin, birinci mənə əks əlaqə verin. Çünki mən özüm bilmək istəyirəm, mənim problemim nədir? Bax, belə müəllimlərimizin sayı çoxdur məktəbdə. Deməli, metodist ilk növbədə o müəllimlərlə getməlidir. Sonra həmin müəllimlərlə söhbətləri ümumi kollektiv, yəni ümumi kollektivdə onun hədəfi olacaq müəllimlərlə, onun işlədiyi o, belə deyək də, hansı auditoriyanı ki, özü üçün hədəf götürüb. O, hədəf etdiyi auditoriya ilə birlikdə həmin məlumatları bölüşməlidir, çözməlidir, problem həll etmək üçün yollar düşünməlidir və onda o zaman ki, o şəxslər ki, bunu o qədər də istəmirlər ki, onlara tərəf yönəlsin, onların dərsində baş versin və onlar görəndə ki, yox, məsələ belə deyilmiş. Çünki o müəllimin dərsində nəyisə gördülər, çatışmazlıq çox idi.
Amma bunu yalnız müzakirə edirlər. Burada heç bir cəza yox, burada heç kimin üzünə durmur, sübut eləməyə çalışmır ki, sən yaxşı müəllimsən, yoxsa sənin peşəkarlığın aşağıdır və s. O zaman həmin müəllimlərdə də bir addım qabağa gəliş baş verir və verəcək. Mütləq verəcək. Biz buna inanırıq. Biz inanırıq ki, bu səmimi münasibətlər, bu dostluq münasibətləri, dostluq bilirsiniz, biz buna peşəkar dostluq deyək də. Bu sadəcə olaraq müəllimlə rəfiqəliyi deyil. Həmkar dostluğu. Həmkar dostluğu, bəli, bir həmkarın o birindən yardım almaq, dəstək almağı bacarmaq dostluğu. Yəni insan çox rahatlıqla yaxınlaşıb, mənim bugünkü, tutaq ki, bugün mən bu məqsədlə dərs keçmək istəyirəm, amma mən yenə bilmirəm ki, tapşırıqları necə təşkil eləməliyəm. Bax, bunu deyə bilən müəllim əslində ən peşəkar müəllimdir. Öz səhvini öz içində özünə etiraf edən, kənardan gələnə etiraf etmək lazım deyil. Öz içimdə özümə etiraf edə bilirəmsə, mən peşəkar müəlliməm. Artıq peşəkaram. Çünki şübhəm yaranıb. Şübhə yaranmaq birinci addımdır. Peşəkarlığın ilk addımı şübhələnməkdir. Şübhələnəndən sonra onu başlayıb müqayisə etməkdir. Yəni, mən özümdən şübhələndim, amma baxım görüm kənardakılar necədir. Burada artıq müəllim özü də bilmədən bir təhlil prosesi gedir. Başlayır o ətrafda baş verən hər şeyi təhlil eləməyə, eşitdiyini, gördüyünü, özününkünü. Və təsəvvür edirsiniz, bu növbəti dəfə qərar verəndə mütləq birinci kiminsə, müxtəlif qərar ola bilər. Qərar ola bilər ki, mən gedim bir kitab oxuyum, bunu öyrənim. Qərar ola bilər ki, qoy mən sərbəst şəkildə müxtəlif mənbələr araşdırım. Qərar da bu ola bilər ki, elə mənim məktəbimdə kimsə var. Mənim yaxınımda kimsə var, bəlkə ondan məsləhət alım. Siz təsəvvür edirsiniz, müəllim özü də bilmədən peşəkarlığın o pillə-pillə necə keçirsə, bəli, və təsəvvür edin ki, bu addımlarla biz çox qısa bir müddətdə nə qədər müəllimi o istədiyimiz peşəkarlıq səviyyəsinə çatdıra bilərik. Nəzakət müəllim, sizin bu layihə ilə şəxsi bağlılığınız nədən yaranıb? Siz müəllim olaraq fəaliyyət göstərmisiniz? Bəli. Fəaliyyət göstərəndə anlamısınız ki, sizə belə bir dəstək lazımdır və bu dəstəyi belə formalaşdırıb layihə olaraq təklif eləmisiniz. Necə baş verib bu proses? Məsələ burasındadır ki, mən o ənənəvi təhsilimiz dövründə müəllim işləmişəm, kənd məktəbində və o zaman metod birləşmələr əslində məktəbdə fəaliyyəti hələ də real şəkildə fəaliyyətdə idilər və mən çox qısa, mənim taleyimə belə bir dövr düşüb ki, mən çox qısa bir müddətdə özüm də metod birləşmə, yəni az müəllimlik stajına baxmayaraq metod birləşmə olmaq, rəhbəri olmaq mənə də nəsib olub. Yəqin ki, fəallığıma görə, daha çox belə yeniliklərə can atdığıma görə və s. Və o vaxtdan mənim elə içimdə bir şagirdi öyrədən müəllim obrazı ilə yanaşı bir müəllimlə birlikdə öyrənmək istəyən bir şəxs obrazı formalaşıb və çox məmnunam, çox xoşbəxtəm bundan ki, uzun illər ərzində mən yalnız bununla məşğul olmuşam. Yəni işimin adı ancaq bu olub həmişə. Şagird öyrənmə prosesindən çox tez ayrılmışam və müəllimlərlə əməkdaşlığa keçmişəm. Müəllimləri təkmilləşdirmə üzrə fokuslanmışsınız. Bəli, yəni bu sadəcə olaraq yəqin ki, taleyin işidir, amma indiki halda bu prosesdə özümü çox xoşbəxt hiss edirəm ki, nə yaxşı ki, bu yoldayam, çünki işimi həqiqətən də çox sevirəm. Nəzakət müəllim, çox qısa istəyərdim, metod birləşmə ilə metodistin fərqini bizim üçün aydınlaşdırasınız. Metod birləşmə rəhbəri kimdir? Metod birləşmə rəhbəri həmin fənnin müəllimidir. Hər bir fənn üzrə. Birinci fərqləri çox qısa deyəcəm. Demək, bugün məktəbə gələn məktəb daxili metodist fənn üzrə fəaliyyət göstərmir. O bir pedaqoqdur. Ümumi metodik və ümumi pedaqoji məsələlər üzrə müəllimlərə yardım göstərən şəxsdir. Necə ola bilər ki, bir dil müəllimi, riyaziyyat müəllimi, hər hansı bir metodist ixtisasca dil müəllimidir. Riyaziyyat müəlliminə, sonra ibtidai sinif müəlliminə, təbiət müəlliminə, təbiət dərsini tədris edən müəllimə metodik dəstək göstərə bilsin. Bu şəxs heç bir halda fənnin məzmunu ilə bağlı məsələlərə müdaxilə etmir. Niyə görə? Bugün ölkəmizdə müəllimlərin ən böyük problemlərindən biri dərsdə qoyduğu məqsəd, yəni hansı məqsədlə ki, bu dərsə başlayıb, bu 45 dəqiqəni aparmaq istəyir. O məqsədə aid olan, yəni o məqsədləri
reallaşdıracaq, onu həyata keçirəcək bir təlim fəaliyyətləri sinifdə baş vermir. Əslində biz bir məqsədlə yola çıxırıq, siz təsəvvür edin. Amma bu 45 dəqiqənin ərzində gah sağa gedirik, gah sola gedirik. Müxtəlif fəaliyyətlərlə məşğul oluruq və sonda da gəlib məlum olur ki, bizim öz məqsədimiz ortada itib gedib. Yəni yoxdur. Axırda gəlinən nəticə bizim əvvəldə nəzərdə tutduğumuz deyil. Bax, bugün bizim müəllimlərin böyük əksəriyyəti bundan çətinlik yaşayır. Bütün fənlər üzrə bu belədir. Belə olan halda biz metodistə təlimatlandırıb və onları da məktəbə göndərəndə verdiyimiz əsas qısa müddətli tapşırıq budur ki, hədəfində olan müəllimlərlə işləyəcəkləri ilk məsələ məqsəd yönlü dərs nədir və təlim fəaliyyəti necə məqsədə uyğun olmalıdır. Siz təsəvvür edin, bunun üçün müəllimin həmin fənnin məzmununu bilməsinə ehtiyac yoxdur. Çünki zaten onun kömək göstərdiyi müəllim öz fənnini yaxşı bilir. O özü istədiyi kimi onu quraşdıracaq. Sadəcə olaraq onun belə deyək, öz sistemliliyi var, ardıcıllığı var və bir proses var. O prosesin elə bir rabitəsini ona öyrətmək lazımdır. Onun alqoritmini müəllimə öyrətmək lazımdır ki, bu necə gedir. Və bu sənin bu məqsədin nə qədər dövlətin qoyduğu standartları ödəyir. Bax, təsəvvür edin ki, bunun üçün fən müəllimi ayrılığı yoxdur. İkinci bir nüans. Biz deyirik ki, şagirdə düzgün əks əlaqə vermək lazımdır. Əks əlaqə, yəni yerindəcə şagird hər hansı bir məsələni cavablandırdısa, hər hansı bir tapşırığı cavablandırdısa, şifahi və yazılı olmasından asılı olmayaraq şagird bilməlidir ki, harda səhv eləyib və bunu düzəltmək üçün nə etməlidir. Və təsəvvür edin, və bunu siz hesab edin. Bunu hər hansı bir fənnin fərqi varmı ki, onu kimə deyirsən və bunu praktik olaraq kimə göstərirsən? Çünki metodistlər həmin məktəbdə o müəllimlərlə, o hədəf qrupu ilə təlimlər keçirlər və keçəcəklər və o təlimlərdə məhz bu şeyləri onlara praktik olaraq öyrədirlər. Necə praktik? Sözsüz ki, bunu ilk növbədə metodik görüşlərdə müzakirə edirlər. Əvvəlcə ola bilər ki, hər hansı bir məktəbdə bir metodist bu problemləri olan müəllim görməsin. Yəni dərsə getsin ki, hər şey yaxşıdır. Məsələn, orada bu özəl baza səriştələr, bax, müəllimin bazı səriştələri bunlardır. Məqsədinə uyğun dərs keçmək və keçdiyi dərsin içində şagirdə düzgün əks əlaqə vermək. Bu baza səriştədir. Əgər bunlar bir müəllimdə bunlar varsa, metodist bundan sonra düşünə bilər ki, mən öz hədəfimi fərqləndirməliyəm. Məsələn, mənim hədəfimdə olan müəllimlərin deyək ki, bir neçəsi burada çətinlik çəkir. Elələri də var ki, onlar bu səriştəyə malikdirlər, amma digər, məsələn, sinifin idarə olunmasında və s. problemləri var. O zaman metodist artıq qruplaşdırır. Onları bir metodik görüşə çağırmır, artıq müxtəlif metodik görüşlər keçirilir. Çünki demək, hər kəs öz istədiyini ala bilsin. Və onlara qruplarda və s. qrup deyəndə mən nə nəzər tuturam? Məsələn, ibtidai sinif müəllimləri bir məsələnin ətrafında bir yerdə düşünürlər. Məsələn, riyaziyyat müəllimləri bir ayrı qrupda oturub düşünürlər bundan bağlı. O zaman onlara məzmun barədə xidmət göstərəcək bir şəxs lazım deyil. Çünki o məzmunu zaten onlar özləri yaxşı bilirlər. Elə bir nəyə yox, necəyə fokuslanır. Necəyə fokuslanır. Çünki buna biz deyirik, bəli, metodik xidmət fənnin məzmununa, yəni sizin dediyiniz kimi nəyə yox, birbaşa o nədən, necəni eləmək, yəni o nəyi necə öyrətmək, bax o necə məsələsinə fokuslanıb. Amma əvvəlki metod birləşmələrdə biz adətən, mən xatırlayıram, yəni indi də yəqin ki belədir, biz adətən həm də nəyi müzakirə edirdik. Məsəl üçün o hansı informasiyanı və s. yenilər var. Bəli, eyni ixtisas müəllimləri idi. Bəli, eyni ixtisas müəllimləri idi və bir deyək ki, hansısa mövzunu uzun-uzadı müzakirə ilə keçirərdik. Amma indiki halda biz tamamilə sizin dediyiniz kimi necəliyə fokuslanmışıq. Nəzakət müəllim, sizi bu peşəkar inkişaf yolunuzda ruhlandıran, sizə istiqamət verən, ilhamlandıran bir şəxs olubmu? Belə bir şəxs, mən konkret olaraq şəxs adı çəkmək istəməzdim. Amma mənim həyatda qarşıma çıxan, peşəkar həyatımda qarşıma çıxan, istənilən, yəqin bu da Tanrının verdiyi bir böyük xoşbəxtlikdir ki, istənilən şəxslərin bir öyrənmə imkanı verib mənə. Yəni, onlarda o şeylər olub ki, yaxşı və ya pis mənada. Yəni, ola bilər ki, bu çox peşəkar insanlar olsun.
Yəni öyrənmək iki cür olur. Peşəkar insandan nümunə götürəsən, bir də elə adamlar var ki, onu nəyisə düzgün etmirlər. Siz ona baxıb buradan dərs alırsınız. Yəni belə halda mənim ən böyük belə o motivasiyam həmişə öz işini belə böyük həvəslə görən, dayanmadan çalışan, çarpışan adamlar olublar. Yəni daha çox bilmək, daha çox nəyinsə haqqında məlumatlı olmaq bəlkə də çox yaxşı bir şeydir. Çünki intellektual səviyyədir, həmin adamlarla söhbət eləməkdən zövq alırsan və s. Amma bilirsiniz, o insanlar ki, gözünü yumur və bütün həyatını bir işə həsr eləyir və bundan zövq alır, insan üçün bundan yaxşı motivasiya yoxdur. Çünki görürsən ki, sənin qarşında bir şəxs var və o şəxs bu şeyi ola bilsin az bilir, başqalarından az bilir. Amma əlindən gələni və gəlməyəni eləyir ki, nəysə yaxşılaşsın. Çünki ürəyini verir. Çünki ürəyini verir, çünki bütün istiliyini ora hopdurur və bundan həvəslənmək və indi də məni sözsüz ki, ən yaxşı motivasiya eləyən şey bizim müəllimlərimizdir. Onlarda olan xüsusən sertifikatlaşma prosesi başlayandan sonra müəllimlərdə yaranmış bu öyrənmə həvəsi, öyrənmə istəyi, sonra o bütövləşmək, o kollektiv olmaq, sonra bir-biri ilə həmkar olmaq və sonra da bunun müzakirəsi ilə biz özümüz də çox şey öyrənirik və başa düşürük ki, biz özümüz də bir nümunə olmalıyıq ki, müəllim də bizə baxıb bir motivasiya alsın. Yeri gəlmişkən, söhbətimizin sonlandığı bu dəqiqələrdə istəyirəm sizə sual verim ki, əgər bizim müəllimlərimiz var, onlar müasir metodist olmaq istəyirlər, bu layihəyə qoşulmaq istəyirlər və yaxud da bu metodik xidmətin tərkibində yer almaq istəyirlər. O müəllimlər hansı şərtlərə cavab verməlidirlər və bunun üçün hara müraciət etməlidirlər? Təşəkkür edirəm. Birinci onu deyim ki, müraciət üçün həmişə Təhsil İnstitutunun saytında biz elan yerləşdiririk. Elan təxminən bir ay, ən azı 20 gün müddətində açıq olur və orada şərtlər sayılır. Burada iki cür şərtlər var. Belə deyək də, bir obyektivdir, yəni onu heç cür belə deyək də, gözlə görünür o dərhal. Bu nədir? Birincisi, mütləq şəkildə demək 7 il iş təcrübəsi burada vacibdir. Sonra pedaqoji təhsil vacibdir. Sertifikatlaşdırma balı, yəni sertifikasiyaya iştirak etmək və 51 üzərindən bal toplamaq çox vacibdir. Bu nə üçün vacibdir? Bu bugünkü gün bizdə fənnin məzmununu müəllimin yaxşı bilməsini göstərən yeganə statistik göstəricidir. Yəni başqa statistikamız olsaydı onu göstərərdik. Və burada bir nüans var. Ola bilər ki, hər hansı bir müəllim sertifikatlaşdırmadan keçməyib, amma deyək ki, 7-8 il onun iş stajı var. Amma indi təzə məktəbə daxil olub, deyək ki, aralıq bir ara veribmiş, təzəlikcə müəllimlərin işə qəbulu imtahanından keçib və prosesi davam etdirir. O zaman şərt bundan ibarətdir ki, müəllimlərin işə qəbulu imtahanında 85%-dən çox nəticə göstəribsə, həm müəllimlər də müraciət edə bilirlər. Yəni biz onları da dinləyirik. Demək, bunlar o şərtlərdir ki, bunlar çox vacibdir və bir də məktəbdə müəllim işləmək sözsüz ki, çox vacibdir. Çünki o məktəbin müəllimi olaraq öz yoldaşına dəstək olacaq. Eyni zamanda öz məktəbindən başqa biz bəzən görürsünüz ki, həmin öz məktəbində, məsələn, bir məktəbdən 3 nəfər müraciət edir, üçü də uğurludur. O zaman biz onlara təklif edirik ki, kimsə öz məktəbində metodik xidmət göstərə bilər. Kimsə əgər istəyirsə sözsüz ki, qonşu məktəblərdə. Bu da təxminən yaxınlıq 1 kilometrə qədər belə bir ki, yolda çox vaxt itirməmək şərti ilə. Çünki məktəbdə həm öz dərsini tədris eləmək, həm də metodist işlədiyi məktəbə getmək bir müəyyən bir vaxt götürür. Bunu da tənzimləyirik. Demək, digər şərtlər ən çox müəllimləri narahat edən şərtlərdən biri. Sözsüz ki, bu metodist müqavilə bağlanandan sonra artıq onlar dərs hansıdır ki, dərs saatlarıdır. Orada azalma baş verir. Və bizdə indi hal-hazırda bu saat maksimal olaraq 15 saatdır. 15 saat dərs yükü saxlamaqla məşğul ola bilərlər. Qalan saatlarını, demək təxminən səhər saat 8-də əgər dərs başlayırsa,
ondan axşam saat 4-ə qədər həmin metodist məktəbdə vaxt keçirməlidir. Onun deyək ki, bir neçə saatını öz dərsini tədris eləyir, qalan vaxtı isə əməkdaşlarla, demək belə deyək də, metodik görüşlərə qoşulmaqla, metodik görüşləri keçirməklə, təlim aparmaqla və s. Hətta o demək deyil ki, o müddətin ərzində metodist ancaq kimlənsə olmalıdır. Ola bilər ki, hansısa bir gündə metodist 2 saatını yalnız və yalnız nəyisə öyrənməyə, nəyisə hazırlaşmağa sərf eləsin. Yəni bizdə bəzən belə təsəvvür yaranır ki, metodist məktəbə getdisə, dərsdən çıxıb ancaq elə kimlənsə ünsiyyətdə olmalıdır. Yəni bu belə deyil, çünki metodistin özünə də öyrənmə lazımdır, özünə də təkmilləşmə lazımdır. Bəli. Bunun üçün də onun da müəyyən sadəcə burada hər şey metodist tərəfindən dəqiq qrafikləşdirilməlidir. Ki, dəqiq bu belə də var. Onların öz fəaliyyət planı olur və bu fəaliyyət planına əsasən də işlərini həyata keçirirlər. Yəni biz çox istərdik və buradan da istifadə edib fürsətdən mən üzümü tuturam bir daha bizim fəal müəllimlərə, prosesdə belə üzdə olmaq istəyən, belə də özlərini peşəkarlaşdırmaq istəyən müəllimlərə ki, bu sizin üçün metodist fəaliyyəti təkcə müəllim həmkarınıza dəstək deyil, həm də özünüzün peşəkarlaşıb ən üst peşəkarlıq səviyyəsinə qalxmanız üçün bir qapıdır, bir yaxşı imkandır. Bundan istifadə eləmək lazımdır. Və bizim ən böyük arzumuz sözsüz ki, bugün metodik xidmət bizim üçün bir pedaqoji fəaliyyətdir. Biz yalnız bunu dəstək kimi də, yəni məktəbdə bir müəllimin üzərinə qoyulmuş, bir əlinə verilmiş bir səlahiyyət kimi görürük, bir pedaqoji proses kimi görürük. Amma inşallah çox arzulayardıq ki, bu yaxın bir müddətdə məktəbdə bir idarə etmə sisteminə çevrilsin. Məsələn, Avropa ölkələrinin böyük əksəriyyətində pedaqoq adı ilə vəzifə var, məktəbin pedaqoqu var, yəni metodisti var və o şəxs bütün bu prosesləri elə məktəbdə dərs deməklə yox, məhz bu fəaliyyəti həyata keçirməklə belə deyək ki, özün işini yerinə yetirir. Biz də istərdik ki, bu indiki təcrübə get-gedə inkişaf eləsin və biz də ora gələk çataq inşallah. Bugün biz söhbətimizdə məktəbdaxili metodik xidmətin, bu xidmətin Azərbaycan təhsilindəki rolundan və eyni zamanda gələcəkdə bizə nə kimi faydalar verəcəyindən danışdıq. Qonağımıza gəldiyinə görə təşəkkür edirik. Gələn görüşlərə.